Zəlimxanı tanıyanda deyərsən, yarı sazdır, yarı sözdür, yarı səs. Urma Azərbaycan səsinə hoş gəldiniz. Azərbaycan adına, Urmunun qeyrətli, şərəfli insanların adına öz sağlığınıza gəlin. Urmuna 4-cü kənd, 4-cü seri Şura Məclis, Şura seçkilərinə yığışmışıq. Yığışmışıq Urmiyanın başını ucalda, deyək, Urmu biz varız, ölməmişik, oğlanların, kızların yaşıyorlar burada. Dostlar, bugün Nərman Urma Azərbaycan səfinin açılış törənidir. Buraya yığışan bir qanda, bir dildə, bir ürək daşıyan insanlardır. Mən xoş gəldin eləyərdim sizlərə. Amma əvvəldə mən sizin az təkkəlləri... Aman, alacağız Zeynəbə dayı. Yaltakla yalvaran türkünü öldür. Gayretle bağıran asmana daymaz. Vətənim hünkürür, ağlayır yaman. Köksünde yara var, başında duman. Atılan cümleye diyeydim dayan. Bak sineme, Azerbaycan'a dayan. Ey Allah'ın adıyla Dağları, Şemşir, ne güzel diyar oluyor. Yəqin bilir, Azerbaycan oluyor. Adamlar, bunluğumuzda bize sattırmalıyız. Bu günlerde Meclis-i Şura-i İslami şehir Cenab Ağay Doktor Alizade-i İmamzade Cenab Ağay Zehrab Fütuhi Bu güzel gecede ölçümek taht bilip, şeref bilirəm ki sizlerin qulluğunuzdayam. Özümün tərəfindən, ha belə
Azərbaycan səsi üyelərinin tərəfindən bütün qonaqlarımıza hoş geldin deyirəm. Qədəmlərinizi ağırlayıb gözümün üstünə qoyuram. Adaylarımızdan biri mənim yadımdan çıxır. Çok burada değerli deməmişəm. İstəyəcək bir şüqat bilərsin, təbii tarafsın. Cənab Ağayı, Tərviz də dəlili. En değerli müğənnilərindən qonaqlarımıza bir dənə mahnı ithaf eləsinlər. Cənab Ağayı Məhəmmədi Təqizadə sizlərlə yaz. Vaxtımızı qoyacağıq, bir həftə zəhmət çəkəcəyik, bir ömür bu şəhərə sahab çıxacağıq. Hər kim məndən yoldaşdır, Urmu bizim şəhrimizdir. Urmu Azərbaycanlı, gözəl Azərbaycan. Yaşasın Azərbaycan. Ama dostlar, dəyər belə, təşəkkür edirəm Cənab Ağay Şəhbazıdən ki bu gözəl binanı, bu gözəl təşkilatı Urma Azərbaycan səsinin ixtiyarına qoyublar. Bir daha bir gözəl əsalın Cənab Ağay Şəhbazının ixtiyarına. Eşk olmasa varlık bugün efsanedir. Eşkiden məhrum olan insanlığa biganedir. Eşkidir, yalnız məhəbbətdir, həyatın cevheri. Bir görür ki eşk, zevkini duymasa qəmxanedir. Mən əsir eşkiyəm, öz yurdumun, öz toprağımın, sevməyəm, öz hamilin, öz yurdumu, İmranedir. Selam, selam, Aleykümselam. insan, selam ana, selam toprak, selam Kur'an, selam millet. O kadar maşallah əzəmətiniz var, o kadar tutukluğu danışmağa gerek yok. Durup bu tabloya bakmak lazım. Mən öz növbəmdə hamınıza xoş gəldin deyirəm. Böyüklərimizin əllərindən, kiçiklərimizin gözlərindən şayistədir yerinə yetirməyələr. Bu deyil ki, oraya gedən çalışmır, işləmir. Bizim nümayəndələrimiz ki, Şuraya şəhərdə var idi, biz sıx bunların əlaqəmizlə və güzarış almışıq. Bu şəhərə indiki görürsünüz, bu abadanlı, bu karıgahı, mən ay həzrətinə zəh vurdum, dedim, qardaşım, sən ibtilaya ver. Mərdum çıxsın şəhərdən eşiyə, şəhəri bir dəfə sür, abad elə, sonra biz gələr. Əgər bu abadanlıq ayrı bir yerdə olsaydı, hamı cəhət deyəydi filan şəhərdarı nə bətər işləyir, bizimki işləmir. Amma tüm burada bu abadanlıq var, bəzi siyasilər, hətta mərdum yox, mərdum qədrşinasdır, başlıq intiqad edir, ola bilər, bir dənə projede də irad ola. Nəzər budur ki, biz bu 15 nəfərə təpik talaq alqışlayaq, yollayaq oraya, ötürək deyil, ey kaş! Bu məmləkətdə təhəzzüb və əhzab yerin alaydı. Bugün burada mənim boğazım zırılmayaydı. Hezbilər özüm mərif eləyəydi. Və mən Urmiyə millətinə təbrik deyirəm ki, bunun təməlin qoyurlar. Bu etilaflar həmin əhzabın yavaş-yavaş şekli tapmasıdır, qanun əsasında da var. Çarşı bu qanunda biz eləyə bilir, tərh eləyər. Və biz mütəqidirik, nəqd və intiqam gelir. Bəziləri deyəcək, burasan, dağdasan, atasan, kəsəsən, bizim həmişə mərasimlərimizdə analarımız, bacılarımız, xanım, uşaq, kişilərlə bahəm gəlib şirkət elərlər. Azərbaycanın iftixarı da budur. Kəmal mədəniyyət, kəmal deməli fərhəng və şuur milli ilə müşarikət edəcək bəxtiyatda. Məqam uzmay vilayət,
Salih himası, siyasi ve iktisadidir. Bugün ben cür danışıram, dərrasay fərmayişatı bu bozuluş vardı. Soyuqdur, görürsünüz. Çətin adamı kəsmək olur intikabata. Nəmayəndiqanı muhterem, bu millət intikabat bəhsində gəlib buraya, allanmayaq. Eşki vətən bunları çəkib bura. Bunlar, hamı deyir, bu millət allanmaz və siz gerək bu milletin xassələrinə cevap verərsiniz. Niye müntəqid olurlar? Mizan-ı mutalibatımız çoxdur. Ona göre sizin görən işler azdır bizim niyazlarımızın qabağında. Bu günləri Şirazda 1000 dənə xanə-i pərhəng var. Ama bizim her məhəlləmiz mərkəz-i pəşri məbasdır, müxəssirdir. Bugün bu şərəfli insanlar yığışıb, belki mən qullarının sözünə baxalar, o bizim böyük qardaşların və qətlən də belə olmalıdır, vəziyyətimiz həssasdır. Düşmənlər gözdür ki, bu topraktan pay verilməz, can başdan pay verilsə topraktan pay verilməz. Bizim bu şəhərdə şiəsi də, sünnisi də, hamısı müsəlmandır, məmləkət İranın yaşayan cəmaətidir, amma biz rəqabət siyasiyə girməliyik və bu azaddır. 15 nəfər mərifə eləmişiz, rəy dağıtmayacağız. Hər kəs dedim 13 nəfər yazsa, 14 nəfər yazsa, məncə xiyanətdir. Amma istəklərimiz var. İnsanla heyvanın bir dənə fərqi var. Həmzə, bazar və həzinəhay oduruzu, həzinələr, gələr mən 4 nəfər, 5 nəfərə dəstəyəm. Bizim niyə cəhməd arz iqtidarımız atılmıyor? Niyə cəhmədi bu dəşir olmuyor? Təşəkkür edirəm əzay Şurayı şəhər əvvəl ki, bunu müsəbbəb eləyibdir və bu milləti sırf bu kandidalardan çıxandan sonra bəhs-i zəban və amuzucu zəban ədəbiyyatı Türkiye Azərbaycanlı yerinə sala inşallah. Bizim bu millətimiz bu günləri Urmuda attım atanda gözləməlidir. Çünki dəstə qəbirstanlıqlar var çıxır. Bunlar Diloğlu faciəsinin yarattığı səhnələrdir. 10.000 nəfər, 15.000 nəfər, 1297 şəmsi il. Çarşənbə Suru'da hamı İran hər yerində cəşni tutmuşdu, çalırdı, oynurdu. Urmu cəmaati bizim əcdadımız 15.000 nəfərin marşimun əli ilə, dəsturu ilə qətlə edirdi. Və bu Diloğlu faciəsidir. Biz istəyik bunu tarixdə bizim uşaqlarımız dərs ala örgəşə. Bu təfrəqə salmaq deyil, bu tarix örgəşməkdir. Biz Azərbaycanlılar iftihar edib, inqilab-ı şükuhməndir. İslami İranlıları hələ Cunubda və İranın müxtəlif yerlərindən gəlməyib. Bir, Şurayı şəhər siyasi bir qurum nə, bir məhəllə parlamandır, ictimai mədəni fərhəngi. Xahiş eləmişik biz bu 15 nəfərdən. Baxın bu 15 nəfər sadə seçilməyib. 70-80 nəfərindən 2 aydır. İnanın ki sizin bu kiçik qardaşlarınız müsahibə aparır. Xoş, biz bunlarla bir misaqa, bir təvafuğa yetişmişik, diqqət eləyin. Birisi budur ki, biz fərhəngi baxımdan nümayəndələrlə, məsullarla həmahəng olaq, bərai nəzat-ı dəryası ürmiyyə. Qazaxda və bunun rusubu bizim cavanlarımızı bir yerdən aradan apar, işsizlik də bir tərəfdən. Baba qəbul eləyin, indi soyuq dəmir saplamaq olub, niyə? İşsizlikdir, bunu məyər görmürük. Biz millət, məsullarla özümüzü ayrı, hiss eləmirik. Biz də sizinlə bərabər gəlin bunu elə bir vəziyyətə salaq, vəziyyət iqtisadət cavanlarımız iş tapsınlar. Bekarçılıqdan mizan-ı ehtiyat baxın, görün neydir, idad edir. Odur ki, Urmiyyəni bu unvanı məntəqəyi, azad-ı ticari, gərək məslih eləyək. Bura 7 dərvazə adına mərufdur, həftə bazardır, saman meydanı, kömür meydanı, duz meydanı, bunlar nədəndir? 250-300 il bundan qabaq, Qafqazdan, Türkiyədən, o yandan bu yandan Osmanlı dövlətindən gəlib buradan alver elərdilər. Bu qabiliyyət bizdə var, Naxçıvan, Bakı, o tərəfdən Türkiyə, Əraq, eləyə bilər məntəqəyə azad ola, cəmaat iştirak tapaq, amma bekardır. Elə bir istədə bağışdan, toğun olmasın kandidalara, bekarçılıqdan yazdır. Sağ ol.
Beyni ve beynillah o düzdür. Birlik, güc birliktedir. El gücü, sel gücü. Hamınızdan teşekkür ederim. Ayaklarınıza kurban olun. Zahmet təşrif gətirirsiniz. Və ilk balaca Süleyman Rüstəmin şeiri ilə sözlərimə son verirəm. Hər yerdə şərəfləndirən insanı vətəndir. Xoşbəxt eləyən sevgili cananı vətəndir. İlhamı uzaq ölkədən almaq nəyə lazım? Hoş nəğmə, gözəl mahnı gülüstanı vətəndir. Könlüm arama başqa bir aləmdə səadət. Al günlərimin daimi ünvanı vətəndir. Öz doğma Azərbaycanıma qurban olum mən. Şair yetirən oğlu Süleyman'ın. Urmiye'nin sağlığına bir tebrik lütfen. Bir daha özüme ve Gelecek Şehir Şurası'na tarihimizin balaca bir özetini, xulasəsini hatırlatmak istedim. Eşidirsiniz mi sizde? Urmuya kulak asıram, urmuya. O kumruları səssəsə verənməmiş çınarı dinləyirəm. Siz de dalırsınız mı? Urmuya dalıram mən, urmuya. Hədələrini qorumağa qanat gərən o buqarlı quya. Zərfoş ocağı başındayam. İsti əsricak. Odlar yurdunun çörək qapısındayam. Kəndir, bərəkət qoxuyur sənin. Un kimi üzüm ağ. Üstü su taşıyır, değirman dolandırıram. Urnunu işləyirəm, urnunu. Ülkerem, ağzında yüyen çatlayan urmudan gelen bir at üstündeyim. Hele de görürəm, siz de görürsünüz, gördünüz değil mi? Kırmanzadı saman meydanında buğda sığımı kızıl diş geçer. Gözü göy gavur kaldırdı bir baş, mescidimin düz tabağında kal piyalesini. Hele de zingildeyir pazarının pacasında, eşitirsiniz değil mi? Mal-i ezem helale sesini. Qabağı domuz, dalısı deniz şehrin. Tanığımsan, məhşər günüdür, şahidim ol. Minlərcə dağıldık, yüzlərcə boğulduk, onlar yol. Gene senden umduk aramızı, sadece senin kapına geldik. Olup biteni evladına sormadın, sen sarmadın, buzunla dili sakladın yaramızı. Ayınla, ulduzunla, ayazınla dölledin kabirlerimizi. Kazık kan,
Kurt otalı boğazıyla böyle uladın. Bu ülkeden bir çıngıl yaz nalına derinmez. Can baştan pay verilse